Ötən gün ölkədə keçirilən növbədən kənar prezident seçkiləri yekunlaşıb. Seçkilərin uğurla başa çatması sakinlər tərəfindən sevinclə qarşılanıb. Avtomobilləri ilə şəhər yürüş etdilər. Birlik nümunəsi üçün yallı getdilər. Yeni Azərbaycan Partiyasının gəncləri partiyanın seçkidəki namizədi İlham Əliyevin exit poll nəticələrinə görə lider olması sevincini paytaxt küçələrində yürüş etməklə keçiriblər. Bugün Azərbaycan siyasi tarixində çox mötəbər bir hadisə baş verdi. Bugün tariximizdə ilk dəfə ərazi bütövlüyü tam təmin olmuş Azərbaycanda ilk dəfə prezident seçkiləri baş tutdu. Və biz də qədir bilən Azərbaycan xalqının gəncliyi olaraq ərazilərimizi işğaldan azad edən ümumilli liderimiz Heydər Əliyevin layiqli davamçısı İlham Əliyevin arxasında dayandıq. Mən bu il ilk dəfə səs verən vətəndaşlardan biri olmuşam və inanıram ki, qədir bilən xalqımız da prezident İlham Əliyevə səs verəcək və biz yeni Azərbaycan tarixinə öz səsimizlə imza atacağıq. Ölkəmizin şəhərlərində bayram abuhavası hiss olunur. Küçələrdə axın-axın insanlar artıq qeyd eləyir bu bayram. Bu bizim üçün bayramdır, çünki biz fəxr hissi yaşayırıq ki, qalib liderlə biz gənc olaraq gələcəyimizi daha əmin amanlıqla irəliyə aparacaq. Bayram ab havası Şuşada da yaşandı. Zəngilanın Ağalı kəndində də prezident seçkilərinin ilkin nəticələri sakinlər tərəfindən böyük sevinclə qarşılanıb. Növbədən kənar prezident seçkiləri başa çatdıqdan sonra Qubada da bayram coşqusu müşahidə olunub. Bayram coşqusu Balakəndə də yaşanıb. Sakinlər sevinclərini şəhər mərkəzinə yığışaraq qeyd ediblər. Gəncə, Ağstafa, Zakatala və Şamaxı sakinləri şəhərdə avtomobil yürüşü ilə tam bayram ab havası yaradıblar. Ləman Abbaslı, İTV Xəbər.